5 aydır ki ailəsinin, övladlarının üzünü görə bilməyən Şəhriyar Bayramov çarəsiz qalaraq son ümid yeri kimi Kanal 13-ə danışdı. Onun Rusiyaya girişinə 3 illik qadağa qoyulub. 33 yaşlı Şəhriyar Rusiya vətəndaşı ilə ailə qurub. 12 ildən çoxdur ki, davamlı olaraq ailəsini görmək üçün Mahaçqalaya gedir, sonra da Azərbaycana, Sumqayıta qayıdırdı. Sonuncu dəfə Rusiyaya ailəsinin yanına gedəndə onu sərhəddən buraxmayıblar. Bütün sənədləri qaydasında olsa da girişinə qadağa qoyulduğunu bildiriblər. Deyir ki, gömrükdə saxlayıblar, səbəbini soruşanda heç nə deməyiblər. Şəhriyarın sözlərinə görə övladlarının üçünün də sənədləri ondadır. Özü də rəsmi nikahdadır. Məsəlini yoluna qoymaq üçün həyat yoldaşı Mahaçqala məhkəməsinə müraciət etsə də heç bir faydası olmayıb. Şəhriyar iddia edir ki, pasportda da onun adını səhv yazıblar. Mənə hal-hazırda stop vurublar. Bayramov, indi özünüz görəcəksiniz, həmin kağızda yazılıbdır. Bayramov Şəhriyar, Şəhriyar. Bayramov Şəhriyar Məzahiroviç. Mən Məzahir oğlum. Mən Şəhriyar deyiləm, bu bir. Mən də Rusiyada da heç kimə də sübut edə bilmirəm ki, mən Şəhriyar deyiləm. Şəhriyar ad olmur, mən Şəhriyaram. Bu bir. İkincisi də ki, mən əgər stop vurmuşsunuzsa, qaqqıyı asnavaniyə vurmuşsunuz, mənim axı evladım var, ailəm var, uşağım var. Bunu axı, özü də ki, bir naruşeni eləməmişəm bu 12 il ərzində. 2004-cü il noyabrın 13-ündə mən gedib gələn adamam. Ailəli adamım. Yəni, məni belə bir vəziyyətdə, çətin vəziyyətdə salıb, 5 aydır məni süründürürlər, inanırsınız. Şəhriyar Bayramovun sözlərinə görə Xarici İşlər Nazirliyinə, Miqrasiya Xidmətinə və Azərbaycan Prezidentinə müraciət edib. 5 aydır ki, ailəsi, övladları köməksiz vəziyyətdə qalıb. Onun yolunu gözləsələr də heç bir nəticə yoxdur. Uşaqları hər gün ona zəng edir, nə vaxt qayıdacağını soruşanda yalan danışmağa məcbur olur. Deyir ki, pasport düzəldən kimi qayıdacağam. Deməli, mən bu yolu 12 ildə gedib gəlirəm qanunla. 3 aydan bir pasportumda da bütün peçatlarım var. 3 evladım, 3-ü Dağıstan vətəndaşı, həm Azərbaycan vətəndaşıdır. Yoldaşım Dağıstan vətəndaşıdır. Özümün zaksım var. Dağıstanda eləmişəm zaksımı. Hər bir şeydə qazanla, qanunla keçib gəlmişəm. Prezidentimizə yazmışam. Mehriban xanım Əliyevaya yazmışam, sonra Xarici İşlər Nazirliyinə yazmışam, Miqrasiya Sucba yazmışam Azərbaycanda olan, hamısına yazım, göndərmişəm. Amma bir xəbər heç kim kömək olmur. Bax, budur mənim dərdim. Deməli, indi hal-hazırda bu dəqiqə evladımın ikisinə skoru gəlibdir, inanırsınız, Allah anlasın. Bu dəqiqə skoru gəlibdir, evladım balitsadadır. Heç bir kəs mənə kömək olumu bilmir. Heç bilmirəm ki, nə dər edeyim mən dərdimi, hara deyim. O birisi oğlum da məktəbə gedir. Bu birisi üçüncü uşaq yaş yarımdır. İkinci uşaq 3 yaşı var. Üçüncü oğlumun da 7 yaşı var. Bu da mənim evlatlarımın şəkilləri. 5 aydır gözü yaşlı dolu. Hər gün mənlə danışa bilməyən evlatlarım ki, ata, harada qaldın, hər gün yalan danışıram, onlar kəhətə gedib, pasport düzəldib gəlirəm, ay oğur, yalandan aldadıram onları, inanırsınız. Ekspertlər isə bildirir ki, əgər vətəndaş 90 gündən artıq qalmadığını iddia edirsə, bunun üçün dövlət sərhəd buraxılış məntəqəsində giriş-çıxış vaxtı ilə bağlı məlumatları və ailəsinin sənədlərini Azərbaycanın Xarici İşlər Nazirliyinə və Rusiyanın Bakıdakı səfirliyinə təqdim edə bilər. Ümid edirik ki, çarəsiz vəziyyətdə qalaraq Kanal 13-ə danışan Şəhriyarın problemi tezliklə əllini tapacaq və o ailəsinin yanına geri dönəcək.